Ağdaş Dövlət Yol Polisi bölməsinin əməkdaşları şagirdlərlə bir araya gəliblər. Məktəblilər yol polisi kimi çıxış ediblər. Mən bu sözə siz bu nişanları təqdim edirəm ki, bir çox qəzalara yol açmasın və onlara diqqətli sürücülə etməsinə edirəm. Məktəblilər yol polisi geyimində sürücülərə dayan əmri verərək onların yol hərəkəti haqqında biliklərini yoxladılar. Sürücülər barədə fikir formalaşdırdılar. Sürücüyə suallar verdik. Sürücülərin bəzi suallarımıza düzgün cavab verdi, bəziləri isə vermədi. Biz cavab düzgün verməyənlər sürücülərə biz onlara məsləhət gördük ki, yol hərəkət nişanlarını öyrənsinlər. Şagirdlərlə birgə belə tədbirlərin keçirilməsinin sürücülər üçün əhəmiyyətli olduğu bildirilir. Uşaqların bizə sual verməyi çox gözəl bir şeydir ki, biz də yəni bilməyənlər də bilsin, yəni ki, bu şeylərə riayət eləmək lazımdır. Pavorotnikdir, nə bilim, peçakotdur. Bunların bütün hərəkət qaydalarını öyrənmək lazımdır. Öyrənmək bilməyənlər də getsinlər, kitab var. Onun vasitəsi ilə və yaxud da savadlı insanlar və getsinlər onun yanından nəsə mariflənsinlər. Yollarda piyadaların və az yaşlı uşaqların yol keçərkən onların təhlükəsizliyin təmin olunmasına daha ciddi riayət olunması məsləhət görülmüşdür. Bu cür tədbirlərin mütəmadi olaraq təşkil edilməsi nəzərdə tutulub. Rəhman Əsədov, Ayşə İsazadə, Ağdaş.